Bilim Bakı Merkezi tərəfindən qəbul imtihanı təşkil edilib. İlk dəfə keçirilən imtihana Asan Xidmət və Elm və Təhsil Nazirliyi dəstək verir. Türkiyə Texnologiya Komandası Fondunun xətti ilə yaradılan Bilim Bakı Mərkəzi ilk dəfə qəbul imtihanı keçirib. Asan Xidmət və Elm və Təhsil Nazirliyinin dəstəyi ilə ərsəyə gələn sınağın birinci mərhələsində 1200-ə yaxın məktəblidən 400-ü. Sonuncu mərhələdə isə 80 nəfər seçilərək 3 illik tədrisə başlayacaq. Deneyab Texnologiya Laboratoriyasında ödənişsiz təhsil almaq üçün seçim imtihanında 4-cü, 5-ci, 6-cı və 7-ci sinifi bitirən şagirdlər riyaziyyat, alqoritm, biologiya, fizika, kimya, ümumi dünya görüşü istiqamətində test suallarını cavablandırıblar. Gələnə qədər biraz həyəcan çox idi. Girəndən sonra qorxduğum şeydi ki, yəni bu qədər yaxşı yerdirsə, deməli suallar da çətindir. Ona görə qorxurdum. Sonra gələndən sonra gördüm ki, suallar asanlaşmaya başlayır yerindən sonra. Yazdım onda da, yəni asan olmanı asan orta səviyyədə 65-ini mən yazdım. 60-dan idi 55-ini yox. 55-ini yox. Deneyapı elanı bizim sinifə gələndə mən çox maraqlanmışdım. Anam məni bu imtihana qatanda mən özüm də sevinirdim. Günlərlə mən bu imtihana hazırlaşmışdım. Mən riyaziyyat kitablarından, testlərindən işləyirdim. Çalışırdım ki, mümkün qədər özümü tapşırıqlara öyrəşdirim ki, artıq görəndə mən rahat həll eləməyi bacarım. İmtihan bitdikdən 2 həftə sonra İştirakçılar nəticələrlə şəxsi elektron kabinetlərində tanış ola biləcəklər. Test mərhələsini uğurla keçənlər praktiki imtihanlara qatılacaq. Dövlət agentliyi olaraq bu fəaliyyətimizi davam etdirəcəyik. Ümumiyyətlə, qarşımızda qoyulan məqsədlərdən biri də budur ki, dövlət başçı tərəfindən belə mərkəzlərin digər asan həyat komplekslərində də fəaliyyət göstərməsi, eyni zamanda təkcə Bakıda deyil, ölkəmizin regionlarında da, çünki regionlarımızda kifayət qədər çoxlu istedadlı gənclərimiz var, onları texnologiya və elmə daha da maraqlandırmaq, onların istedadlarının üzə çıxarılması üçün kifayət qədər fəaliyyət göstərməli sahələr var. Açılışı bu ilin mayında baş tutan Bilim Bakı Mərkəzində Deneyapla yanaşı daha 6 dərnək fəaliyyət göstərir. Deneyap Teknoloji Atölyesi T3 Vakfı'nın bir projesidir kendisi. Türkiye'de bunu 2018'den beri uyguluyoruz. Şu an 81 ilde bu yılın sonunda 100 tane merkezimiz olacak. Sınava geçemeyenler üzülmesin. Çünkü bizim bilim atölyelerimiz var. Orada her ay yeni içerikler yüklüyoruz. Yeni atölyeler yüklüyoruz. Herhangi bir sınavla almıyoruz. Kayıt yapan herkes giriş yapıp gelebilecekler. 24 ay layihə əsaslı ve 12 ay komanda dövrü olmaqla her iki təlim programı müddətində şagirdlərə süni intellekt, robotexnika, kodlaşdırma kimi 11 fərqli sahədə təlimlər keçiriləcək. Sonda isə layihələr komanda şəklində inkişaf etdirilərək nümayiş olunacaq. Elgiz Nəbili, Emil Fərzəliyev, İTV Xəbər.